Raparak Nəşrinin verdiği xəbərə görə, öz komandası ilə qapalı görüş keçirən Ermənistanın baş naziri Nikol Paşinyan, görüş iştirakçılarına Moskvada Azərbaycan və Rusiya prezidentləri ilə keçirilən üç tərəfli görüşün bəzi təfərrüatları barədə məlumat verib. Həmçinin o, Qarabağ erməniləri üçün iki ssenarinin olduğunu açıqlayıb. Nəşrin yazdığına görə Paşinyan bildirib ki, Qarabağdakı erməni separatçılarının öz ordusu olmayacaq və bu Bakı üçün prinsipial əhəmiyyət kəsb edir. Beləliklə də dırnaqarası müdafiə ordusu təşkilat edilərək ləğv ediləcək. Qarabağ ermənilərinin gələcəyindən danışan baş nazir onlarla bağlı iki mümkün ssenarini açıqlayıb. Əgər Azərbaycan Qarabağ ermənilərinin təhlükəsizliyini təmin edərsə, o zaman prinsipcə gözlənilməz heç nə baş verməyəcək. Əks halda Ermənistan hakimiyyəti onları öz ərazisinə təxliyəsini təmin edəcək deyə qəzet qeyd edib.